Canı Başla. bağır canında. Bile olabilir ya. Tabi gel kodiyesin de bunu. Kodursun tabi kodiyesin. Sergi. Yaram bu. Çal onu sonra. Hastayım ben senden derman isterim. Demirim ceh çatır dağlardan garı, derdimin alazı pünhan isterim. Ne gözalık olaydı, ne elde asa, ne ölen olaydı, ne batan yasa, yüz yıl hasta olup yaşamaktansa, ömrümde bizlercim, sağdan isterim. Sağ ol. Allah Sağ versin. Vur. Allah versin. Demek ki baktın karadır. İsterin ne pula ne de varadır. Tabipler tabibisine yaradır. Onu sağaltmağa lokman isterim. Kantısını koşan. Ey Arif olan, canda dərd əyməyin nə mənası var? Yağı hicran sanı səçdiyi zaman, qorxub biz söyməyin nə mənası var? Sağ ol. Göz tiçmə. Varız, var da. Göz tiçmə, bir kimsənin yaşıl halına, öz şələni özün götür dalına. Evində yoxdursa, özcə malına, gözlü deyməyin nə mənası var? Şamşir. Bilmamışdı falaşçıq ona. Şamşir bilmamışdı falaşçıq ona. Baxdı yatıb, talihi kəmbağına. Açı zülməzlikdən azadlığa çıxana. Fakirlik çəkməyin nə mənası var? Mən arz edirəm ki, arz edirəm ki, Allah Teala kəmalın bu gün gündə o oğlum 5 ildir rəhmət. Allah onun urfunu şad eləsin. Nədir? Qabrını nurla doldursun. Bizim qardaşımız, bizim ürəyimiz, bizim canımız, bizim ziyarımız. Yəni onun dərdi bizim dərdi. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.